Pul qazanmağın yolunu başqasının cibindən yaxud da çantasından keçməkdə gördülər. Ancaq qanun onların öz yolunu elə qazamaqdan keçirməli olacaq. Söhbət ölkə ərazisində baş verən oğurluq faktlarından gedir. Oktyabrın 3-də Bakı İdarə Etmə və Texnologiya Kollecindən 34 ədəd notebook, 3 ədəd proyektor və monitor oğurlanıb. Nərimanov rayon polis idarəsi 18-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Füzuli rayon sakini Həsən Abdullayev tutulub. Gəncə şəhər Nizami rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə cari il mayın 1-də rayon sakini Vüqar Quliyeva məxsus evdən 5000 manat dəyərində qızıl əşyalar oğurlamaqda şübhəli bilinən şəxs tutulub. Məlum olub ki, oğurluğu törədən Gəncə şəhər sakini Vasif Niyazlıdır. Əməliyyat tədbirləri nəticəsində daha bir nəfər müəyyən edilib. Pul qazanmağın yolunu başqasının cibində axtaran kişi də məsuliyyətdən qaça bilməyib, belə ki, Abşeron rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində martın 6-sında rayon sakini İlham Məmmədovun cibindən 3500 manat pul oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini Yaşar Kərimov tutulub. Biləsuvar rayon sakini də harama əl atıb, başqasına məxsus xırda buynuzlu heyvanları oğurlayıb. Aparılan tədbirlərlə sentyabrın 26-sında rayon sakini Ceyhun Şahbazova məxsus 11 baş qoyunu oğurlamaqda şübhəli bilinən qrupun digər üzvü, həmyerlisi Əlisa Mirzəyev də tutulub. Qazax sakini isə gücünü zəif cinsin nümayəndəsində göstərmək qərarına gəlib. Əvvəllər məhkum olunmuş Zaur İskəndərov sentyabrın 22-sində Bakı şəhər sakini Leyla Bədəlivanın içərisində pul və sənəd olan pul kisəsini soyğunçuluq yolu ilə alıb. Ancaq Nəsimi rayon polis idarəsi 22-ci polis bölməsi əməkdaşlarının səyi nəticəsində bu dırnaqarası qəhrəmanda tutulub. Bütün faktlar araşdırılır.